Artık koronavirüs pandemiyası dünyanın esas problemine çevrilib. Dünyada bu pandemiyaya yoluxmuş millərlə insan dünyasını dəyişib. Azərbaycanda da virusa yoluxma halları qeydə alınıb və bir nəfər virus daşıyıcısı ölüb. Martın 14-ü Nazirlər Kabineti yanında operativ qərargah ölkə ərazisində izolyasiya tədbirlərinin həyata keçirilməsi üçün qərar qəbul etdi. Qərarda geniş məhdudlaşdırıcı profilaktiki tədbirlər öz əksini tapıb. Bəs görəsən, hər gün minlərlə insanın istifadə etdiyi Bakı metropolitenində vəziyyət necədir? Anius az olaraq bu mövzunu araşdırdıq. Ümumiyyətlə, Bakı metropolitenində dezinfeksiya anlayışını ilk növbədə onu qeyd edim ki, bu adi anlayışdır. Ona görə ki, Bakı metropolitenin əsasən yeraltı nəqliyyat vasitəsidir. Burada dezinfeksiya işləri, yəni mikrob və bakteriyalarla mübarizə, eyni zamanda bundan əlavə olaraq dezinseksiya, yəni həşəratlarla mübarizə və deratizasiya, müxtəlif gəmiricilərlə mübarizə məsələləri daim gündəmdə olan məsələdir. Yəni gündəlik mövzudur Bakı metropoliteni üçün. Bu səbəbdən yeni tip koronavirus yayılması ilə bağlı məsələ gündəmə gələndə artıq ilkin günlərdə Bakı metropoliteni bunu geniş şəkildə araşdırmağa başladı və artıq onu deyim ki, fevral ayının 21-dən etibarən Bakı metropolitenində bu istiqamətdə ən əhəmiyyətli addımların atılmasına başlanıldı. Yəni, Bakı metropolitenində tətbiq olunan geniş spektrli dezinfeksiya vasitəsi ümumiyyətlə təkcə yoluxucu mikroblar, viruslar deyil, eyni zamanda müxtəlif xəstəliklərin qarşısını alınması üçün də əhəmiyyətli təsir vasitələrindən biridir. Qeyd etdiyim kimi, fevral ayının 21-dən başlamaqla metropolitenin stansiya və qatarlarında müvafiq tədbirlərin görülməsinə başlanıldı. Əlbəttə ki, bu işlər gecə növbəsində sərnişinlər olmayan bir məqamda həyata keçirilir. Stansiyalarda istər keçid sahələri olsun, istər vestibüllər olsun, platforma olsun, stansiya yolları olsun, ümumiyyət qatarda isə bütün salon hissələri tamamilə dezinfeksiya olunur, təmizlənir. Bu işlər öz qaydasında aparılır. Əlbəttə ki, Bakı metropoliteni gündəlik fəaliyyət göstərən sərnişin nəqliyyat vasitəsidir. Bu səbəbdən metropolitində gündəlik profilaktik tədbirlərin də əhəmiyyəti vacibdir. Bax, bu istiqamətdə stansiyalarımızda olan işləri xüsusi qeyd etmək lazımdır. Çünki bu işləri sərnişinlərimiz də əyani şəkildə müşahidə edə bilirlər. O səbəbdən ki, bu işlər gün ərzində bir neçə dəfə olmaqla həyata keçirilir. Bu işlərin mahiyyətində əllə təmas olunan bütün səthlərin istisnasız olaraq xüsusi dezinfektantlarla təmizlənməsi yer tutur. Bu dezinfektantlar, onu da xüsusi qeyd edim ki, insan sağlamlığı üçün tamamilə zərərsizdir və əsas mahiyyəti insanlarımızı müxtəlif mikrob və bakteriyalardan yoluxucu xəstəliklərdən qorumaqdır. Əlbəttə, qatarlarda da eyni zamanda gündəlik olaraq müxtəlif tədbirlər həyata keçirilir. Məhz koronavirus infeksiyasına qarşı ən əhəmiyyətli tədbirlərdən biri kimi onu xüsusi qeyd edə bilərim ki, qatarlarımız xəttdən, elektrik deposuna təmir, baxış, qulluq üçün verilərkən Bakı stansiyasından sonra bütün salon qapıları açıq saxlanılmaqla havalandırılır. Daha sonra qatar depoya daxil olaraq sanitar giyenik normaların tələblərinə uyğun olaraq bütün müvafiq tədbirlər görülür. Eyni zamanda onu qeyd edim ki, qatar artıq yenidən xəttə verilərkən eyni qayda ilə havalandırılır və qatarımız xəttə sağlam mühit şəraitində daxil olur. Təbii ki, mən bir məsələni xüsusi vurğulamalıyam. Bakı metropolitenin gördüyü tədbirlər öz qaydasında, öz yerində, lakin sərnişinlərimizin də üzərinə müəyyən məsuliyyət və vəzifələr düşür. Bu mənada sərnişinlərimizdən ricamız odur ki, metropolitendə sanitar giyenik normaların tələblərinə sərt şəkildə, ciddi şəkildə əməl etsinlər. Bu ilk növbədə hər bir sərnişinimizin sağlamlığı ilə əlaqədardır. Yəni kobud da çıxsa bir nümunəni deyim ki, yəqin ki hər birimizin evinə ya ailə üzvümüz, ya qonaq qismində bir metropolitenin istifadəçisi nə vaxtsa daxil olur. Məhz bu normalara əməl edərkən biz öz sağlamlığımızı, ətrafımızın sağlamlığını qorumuş olarıq. Bu xüsusda yeyinti, qida məhsullarıdır, kulinariya vasitələrindir, xüsusən saqqız kimi fəal virus daşıyıcıların yerə atılmaması, divarlara yapışdırılmamasını xüsusi tövsiyə edirik və əminəm ki, bu məqamlara biz riayət etsək, Bakı metropolitenində, o cümləmizdə, şəhərimizdə sağlam mühit olacaq. Bakı metropolitenində bu virusun yayılması dövrünü deməzdim. Bilirsiniz ki, tədris prosesi dayandırılıb hal-hazırda ölkəmizdə. Metropolitenin istifadəçilərinin böyük qismi məhz tələbələr və şagirdlər təşkil edir. Bu proses dayandıqda istər yay dövrü olsun, istər qış fəslində müəyyən müddətə fasilə yarananda metropolitenində sərnişinlərin azalması müşahidə olunur.
olunur. Hal-hazırda tədris prosesi dayandığı üçün bu azalma seyrəlmə müşahidə olunur. Haradasa qeyd edim ki, 20-21% civarında sərnişinlərin azalması müşahidə olunur. Bu da təbii ki, COVID-19, yəni koronavirusun yeni tipi variantının, bu infeksiyanın yayılmasında sərnişin seyrəlməsinin müsbət təsirlərindən biridir. Yox, ümumiyyətlə, metropolitendə tibbi xidmət anlayışı yoxdur. Bilirsiniz ki, ölkəmizdə hər bir sahənin özünün spesifik xüsusiyyətləri var. Metropolitend yalnız sərnişin daşıma ilə məşğuldur. Belə hallar olduqda, təbii ki, Bakı metropolitendə müvafiq təlimat tələbləri var. Dərhal 103 xidmətinə zəng vurulur. Onda qeyd edim ki, 103 xidmətində Bakı metropolitendə birbaşa əlaqə var və onlar ən qısa müddətdə bizim qeyd etdiyimiz ünvana yaxınlaşa bilirlər. Yəni bununla bağlı müvafiq təlimatlar yalnız bu istiqamətdədir. Hal-hazırda bu istiqamətdə müəyyən işlər aparılır, lakin Bakı metropolitenin özünə məxsus xüsusiyyətləri var. Yəni bu gündəlik və kütləvi istifadə olunan bir sərnişin nəqliyyat vasitəsidir. Yəni hər vasitə burada effektivli ola bilməz və yaxud da ki onun effektivliyi mütləq şəkildə ilkin növbədə araşdırılmalıdır. Yəni görüntü üçün hər hansısa bir avadanlığı quraşdırmaq Bakı metropolitenində hər hansı bir effekti verməz. Yəni bu səbəbdən bu məsələlər dərindən araşdırılaraq tətbiq oluna bilər yalnız. We'll be right back.